inanın. Pul özü məni çox sevir. Gəlir, tapırsınız. 8000-ə getdim, bir dənə şuba aldım, gətirdim. Yedi danışacaq, biraz çox qızışdırmayın. O şubanı xoşuna gəlmişdi sadəcə, onu ad günündə hədiyə elədim. O şubanı gətirdim onun çiyindən. Yəni onun üçün deyir ki... Sual verib, indi özü qulaq asılmır, Tərənə xanım. Eşidirəm, gözəlliyinə baxıram da, Musa mənim. Ona görə də mən də su içim. Pul 8000-ə Tərənəyə şuba aldınız. Nə oldu şuba? Onu gətirdi, dedi ki, bunu mən gördüm, sən çox sağ ol, bunu aldın, gətirdin. Ancaq bunun dəyəri, mən başa düşürəm, qiymətlidir, söhbəti yox. Ancaq hər şeydən dəyəri sənsən mənim üçün. İnandı sizdə. Onu çıxartdı, elə koridorda da belə atdı yerə. Dedim, yəni o qədər gözündən düşdü. Neçə il deyir, aramızı vursun, bura bilmir. İnandı deyir, yəni aldadı bir sənə. Yox, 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 Tərənə xanımın, mən bilirəm ki, sən bilirsən, sənin jurnalist ordun mənlə bacara bilməyib. Həyat yoldaşımdır, canım, ciyərimdir, çünki onu mənlə yaxşı heç kim bilənməz. Siz qıraqdan görürsünüz. Bildim, o şubanın axırı nə oldu, atdı yerə. Məcbur oldum, geyindirdim, dedim, onu da bu boyda pulu vermişəm, rəhmətliyin qızı, sən bunu geyindirsin. 8000-ə şuba alasana, arvada məcburla geyindirə səni, belə şey, belə bu yazılmamış qanun deyə, bu yazılmamış deyilməmiş, nə bilim, söhbətlər deyə.